Ulu dağlar, zirvənizdə candan ötə canım yatır. İlk ünvanım, son mənzilim, adım yatır, sanım yatır. Özün o da közə vurub, yorulub yatanım yatır. Bu divanədəli könlün tükənməyən hekayəti. Dağlar, atam əmanəti. Yanan qəlbi yoluma çıraq olub. Qızındığım od olub, ocaq olub. Dərdi səri sinəsində dağ olub. Gülüşü ilə başımızı qatanım. Rahat yat, dağ başında yatanam. Gece gündüz yorulmadı, gah o xəstə, gah bu xəstə. Ömür sürdü səksəkədə, qulaqları daim səsdə. Anaların əvəzindən bir layla çal sən ahəstə. Ürəyinə yığıb getdi neçə körpə şikayəti. Dağlar, atam əmanəti. Qorxmaz idi əziyyətdən, zülümdən. Bir qarışqa inciməzdi əlindən. Neçə can qurtarıb ölümdən. Əzrailə canını cuz satanım. Rahat yat, dağ başında yatanım. Heç cürə yer tapmıyorum öz evimdə, eşiyimdə. Qınanmasam gəlib dururam bir ömürlük keşiyində. İndi necə rahat yatıb uşaq kimi beşiyində. Dar qəbrinə sığışdırıb dünya boyda məhəbbəti. Dağlar, atam əmanəti. Ata, heçdi gözlərimdə dövlət, mal. Qohum qonşu, oğul uşaq, el mahal. Ya mən gəlim, ya sən qayıt evdə qal. Dar günümdə əllərimdən tutanım. Rahat yat, rahat yat, dağ başında yatanım.